Hər bir salam verirəm, əziz abituriyentlər. İstəyirəm ki, bu videoda sizləri akademiyamız haqqında məlumatlandırım. Eylər Akademi haqqında. Bilirsiniz ki, 20 yanvarda bizim Eylər Akademi adında filialımız açıldı, tədris mərkəzimiz açıldı. İstəyirəm ki, sizi həm tədris mərkəzinin özü ilə tanış edin, eyni zamanda tədris mərkəzində tədris olunan dərslər barədə, müəllimlər barədə sizlərə məlumat verim. Tədris mərkəzimiz təzə açılıbdır və təmirdən də təzə çıxıbdır. İndi görəcəyiniz kimi, bugündən artıq ödənişsiz dərslər də start vermişik. İstəyirəm ki, əvvəlcə sizi otaqlarından bir tanış edin, sonra isə dərslərimiz barədə məlumat verək. Gəlin ilk böyük otağımızdan təqdim etməyə başlayayım sizlərə. Əziz şagirdlər, indi isə sizə əsas və böyük otağımızla tanış etmək istəyirəm sizləri. Deməli, bu otağımızda əsasən həm sınaqlarımız olacaq, yəni əsas sınaqlarımız bu otaqda olacaq, əsas böyük qruplarımız, Azərbaycan dili, riyaziyyat dərsləri bu otaqda keçiriləcəkdir inşallah. Otaq demək olar ki, bütün təchizatlarla təmin olunubdur. Elektron lövhəmiz, kondisioner, kamera, əsas yerdə qalıb keyfiyyətli tədris. İnşallah o da qat-qat artığı da olacaqdır. Bu otaqda həm gördüyünüz elektron lövhə ilə YouTube videolarını inşallah sizlərə təqdim edəcəm ödənişsiz şəkildə. Mövzu izahları olacaq, dərs izahları olacaq, test izahları hamısı inşallah bu otaqda sizlərə təqdim edəcəm çəkilişlə. Eyni zamanda da əsas dərslərimiz inşallah bu otaqda olacaq və mən əminəm ki, bu otaqdan ilin axırında 600 ballı kifayət qədər şagirdlər çıxacaqdır. Onları da mən sizlərə çəkib təqdim edəcəm. İndi isə keçək növbəti otaqlarımızı təqdim edək. Əziz şagirdlər, bu bizim növbəti otağımızdır. Bu otaqda da əsasən kiçik qruplar, orta qruplar, məsələn, tarix dərsidir, coğrafiya dərsidir, informatika dərsidir, yəni kiçik qruplar olduğu halda inşallah bu otaqda tədris verəcəyik. Bu qədər, yəni bu otaqda başqa danışılası bir şey yoxdur. Keçək indi növbəti otağa. Əziz şagirdlər, bu da növbəti üçüncü bir otağımızdır. Stullar hələ qoyulmayıb, inşallah sabaha hazır olacaqdır. Bu otaqda da yəni növbəti kiçik qruplarımızın tədrisi olacaqdır inşallah. Əziz şagirdlər, indi isə sizlərə kursumuzda, daha doğrusu akademiyamızda hansı fənlər olacaq, dərslər necə olacaq, onlar haqqında sizə məlumat vermək istəyirəm. Onu deyim ki, artıq ödənişsiz dərslərimiz başlayıbdır, ödənişsiz dərslərimiz davam edir, buyurub qoşula bilərsiniz. Akademiyamızda bütün fənlər üzrə ödənişsiz dərslər vardır, gəlib iştirak edə bilərsiniz. Müəllimlərimizin hər biri Azərbaycanın ən seçilmiş müəllimləridir, olsun fizika, Azərbaycan dili, kimya, informatika, ingilis dili, hər birindən gəlib iştirak edə bilərsiniz. Ödənişli şəkildə müəllimləri tanıya bilərsiniz, dəyərli məsləhətlər ala bilərsiniz və istəsəniz bizim akademiyamızla davam edə bilərsiniz. Uğurlar arzulayıram sizlərə və sizləri akademiyamızda görməyə şad olaram. Əziz şagirdlər, akademiyamızdakı dərslərə qoşulmaq üçün həm ödənişli, həm ödənişli şəkildə dərslərimizdə iştirak etmək üçün ekranda görsənin nömrəni WhatsApp-ına yazaraq ətraflı məlumat əldə edib gəlib dərslərimizdə həm ödənişli, həm ödənişli şəkildə iştirak edə bilərsiniz.